Mikro, kiçik və orta sahibkarlığın inkişafı ilə əlaqədar təhsil, elm, tədqiqat və dəstək layihələrinin maliyyələşdirilməsinə start verilib. Bu məqsədlə kiçik və orta biznesin inkişaf agentliyi tərəfindən KOP subyektləri arasında müsabiqə elan edilib. Müsabiqə çərçivəsində hər bir layihəyə maksimum 20.000 manat həcmində maliyyə dəstəyi göstəriləcək. Bu məqsədlə təşkil olunacaq ilk müsabiqəyə sənədlərin qəbulu fevralın 17-sindən etibarən başlanılır. Müsabiqədə mikro, kiçik və orta sahibkarlıq subyektinə aid olan hüquqi və fiziki şəxslər iştirak edə bilərlər. Müsabiqə çərçivəsində hər bir şəxs yalnız bir layihə təqdim edə bilər. Həmçinin layihələrin icra müddəti 3 aydan az, 12 aydan çox olmamalıdır. Hər bir layihə üzrə maliyyələşdirmə 20.000 manat məbləğində müəyyən edilib. Müsabiqədə iştirak etmək istəyən KOP subyektləri müvafiq ərizə formasını və lazım olan digər sənədləri martın 17-sinədək agentliyə elektron formada və ya birbaşa təqdim edə bilərlər. Ərizə formasını və lazım olan digər sənədlər barədə məlumatı KOBYA-nın rəsmi internet səhifəsində yaradılmış xüsusi bölmədən əldə etmək mümkündür. Müsabiqənin nəticələri barədə məlumat aprelin 19-dan sonra KOBYA-nın rəsmi internet səhifəsində yerləşdiriləcək. Qeyd edək ki, təhsil, elm, tədqiqat və dəstək layihələrinin maliyyələşdirilməsi ölkəmizdə KOB-ların inkişafına müsbət təsir göstərməklə bu sahədə yeni mexanizmlərin və innovativ layihələrin həyata keçirilməsi, startap layihələrin dəstəklənməsi, sahibkarların fəaliyyətinə, iş proseslərinə təsir edən ixtira, faydalı model, texnoloji yenilik və sənaye nümunələrinin elmi cəhətdən öyrənilməsi və araşdırılması, bu istiqamətdə təhsil müəssisələri ilə əlaqələrin genişləndirilməsi KOB sahəsində elmi biliklərin tədqiqi baxımından əhəmiyyətli olacaq.